Bugün Rusiyanın Ukrayna ile sərhədə, o cümlədən Kırım'a ağır silahlar ve zirehli texnikalar topladığı barədə görüntülər yayılıb. Mətbuat az xəbər verir ki, məsələyə Rusiya administrasiyası münasibət bildirib. Kremlin'dən verilən açıqlamaya görə sərhəddəki hərbi hərəkətlilik başqa ölkə üçün təhdid təşkil etmir. Bildirilib ki, bu addım Rusiyanın təhlükəsizliyini təmin altına almaq üçün atılıb. Rusiya Xarici İşlər Naziri Sergey Lavrov isə deyib ki, Qərb siyasətçilərinin Ukraynanı Donbasda yeni savaşa təhrik etməyəcəklərinə ümid edir. Hərbiçilər müharibə başladılması ilə bağlı intensiv fəaliyyətlərin zərərini anlayırlar. Vladimir Putin bir müddət əvvəl söyləmişdi, lakin bu sözlər indi də keçərlidir. Donbasda yeni müharibə başlatmağa cəhd edənlər Ukraynanı məhvə sürükləyir, deyə Lavrov bildirib.